Azərbaycanda aparılan uğurlu iqtisadi siyasət ölkəmizi heç bir dövlətdən, hansısa beynəlxalq maliyyə qurumundan asılı olmayan dövlətə çevirib. Prezident İlham Əliyev işğaldan azad olunan Ağdam şəhərinə səfəri zamanı bəyan etdi ki, güclü iqtisadi potensialımız və maliyyə resurslarımızın yaratdığı iqtisadi müstəqillik vətən müharibəsindəki qələbədə xüsusi rol oynayıb. Mən bu 17 il ərzində daima deyirdim ki, biz iqtisadi sahəyə güclü təkan verməliyik. İqtisadi müstəqilliyimizi təmin etməliyik və təmin etdik. Və bugün biz iqtisadi cəhətdən heç kimdən asılı deyilik. Asılı olsaydıq, bizə təzyiqlər edilə bilərdi. Olsuz da edilmişdi. Ancaq onların heç bir səmərəsi olmadı. Çünki bizə qarşı iqtisadi amildən istifadə etmək mənasızdır. Biz heç kimdən asılı deyilik. Hansısa ölkədən, hansısa beynəlxalq maliyyə qurumundan asılı deyilik. Əksinə, biz özümüz indi donor ölkəyik. Biz özümüz indi kredilər veririk. Və bizim kifayət qədər güclü iqtisadi potensialımız və maliyyə resurslarımız imkan verdi ki, iqtisadi müstəqilliyi tam təmin edək. Bu da qələbənin əldə edilməsində xüsusi rol oynayırdı. Çünki biz əgər iqtisadi cəhətdən müstəqil olmasaydıq, biz siyasi müstəqillik əldə edə bilməzdik. Siyasi müstəqillik olmadan torpaqlarımızı düşməndən azad edə bilməzdik. O düşməndən ki, onların arxasında böyük dövlətlər, o dövlətlərin çox nüfuzlu dairələri, erməni lobbi təşkilatları dayanır. Bu amillər gücümüzü artırdı, qələbəmizi şərtləndirdi. Ekspertlər də hesab edirlər ki, Azərbaycan məhz güclü iqtisadi potensial, müstəqil siyasət, güclü ordu və Prezident İlham Əliyevin qətiyyəti, əzmi, iradəsi hesabına bütün təzyiqlərə sinə gərdi, arxasında böyük dövlətlər, lobbi təşkilatları dayanan Ermənistanı məğlub etdi. 30 illik davam edən Dağlıq Qarabağ probleminin həll olunmasının artıq şahidləri. Məhz bunun öhdəsindən ancaq və ancaq Azərbaycan Respublikasının Ali Baş Komandanı və güclü ordumuz eyni zamanda orduya alınmış müasir silahlar səviyyəsində nail ola bilmişik. Məhz biz hər il Azərbaycan Respublikasının dövlət büdcəsini qəbul edərkən, orada ordunun maddi texniki bazasının möhkəmlənməsinə, orduda xidmət edən əsgər və zabitlərin həyat şəraitinin yaxşılaşdırılmasına, orduya müasir silahların alınması ilə bağlı olan xərclər Ermənistanın ümumi büdcəsi qədəridir. Məhz bu xərclərin sayəsində biz Azərbaycan ordusunu müasir silahlarla təmin edə bildik və bu ordu axırda NATO-nun ilk 50 ordusu səviyyəsində formalaşa bildi ki, məhz 30 illik problemi də ordunun köməyi ilə biz 44 gün ərzində həll edə bildik. Və Azərbaycan tarixində Füzulinin, Cəbrayılın, Zəngilanın, Qubadlının, Hadrutun, Şuşanın, Suqovuşanın, Murovdağ yüksəliklərinin işğaldan azad olunması böyük bir tarixi hadisə oldu. Məhz bu onun nəticəsi idi ki, Ermənistan artıq məcbur oldu sülh sazişini imzalamağa. Təbii ki, Ermənistan üçün bu məğlubiyyətə bərabər bir sülh sazişi idi və bunun nəticəsində də biz Ağdam rayonunun erməni silahlı qüvvələrindən azad olunmasını bir neçə gün sonra sabah Kəlbəcər rayonunun dekabrın birində isə Laçın rayonundan erməni işğalçılarının çıxmasının şahidləri olacaq. Və bütün bunlar Azərbaycan dövlətinin gücündən xəbər verir. Amma mən bir şey də qeyd etmək istəyirəm ki, əsas məsələ ordunun maddi texniki bazasının möhkəmlənməsi və orduya müasir silahların alınması idi. Bunun da nəticəsində Azərbaycan dövlətinin məhz iqtisadi gücü sayəsində biz bunlara nail ola bilmişik. Azərbaycanın iqtisadi cəhətdən müstəqilliyi onun siyasi cəhətdən müstəqilliyini şərtləndirir və gücləndirirdi. Məhz iqtisadi cəhətdən güclü olan dövlət Azərbaycan beynəlxalq miqyasda öz prinsipial və qətiyyətli mövqeyini müdafiə etdi. Heç bir qüvvənin qarşısından geri çəkilmədi. Məhz Azərbaycan məhz güclü iqtisadi potensialı, müstəqil siyasəti, güclü ordusu və cənab prezident Ali Baş Komanda İlham Əliyevin qətiyyəti sayəsində onun əzmi, iradəsi səviyyəsində biz bütün təzyiqlərə sinə gələ bildik. Arxasında böyük dövlətlər, çox nüfuzlu dövlətlər olan, böyük lobbicilərlə təşkilatlanmış Ermənistan Respublikasını bu 44 günlü müharibədə məğlub edə bildik. Bax, bizim iqtisadi gücümüz Azərbaycan dünyanın bəlkə də yeganə dövlətlərindəndir ki, heç bir iqtisadi cəhətdən, heç bir
beynəlxalq təşkilatlardan asılı vəziyyətdə deyil. Azərbaycanın ümumi daxili məhsulu hər il, ilbəil inkişaf etməkdədir. Eyni zamanda xarici borcun adam başına düşən məbləğinə görə Azərbaycan SNQ-də birinci yerdədir. Yəni bu borçlar o qədər düzgün idarə oluna bilmişdir ki, ölkənin valyuta ehtiyatları qorunub saxlanıb və mən deyərdim ilbəil artırılmışdır. Və bunun sayəsində Azərbaycan dayanıqlı iqtisadi inkişafı təmin edə bildi ki, bu dayanıqlı iqtisadi inkişaf da bizim siyasi müstəqilliyimizi biraz da möhkəmləndirdi. Siyasi müstəqillik, siyasi iradə isə yekunda Azərbaycan ordusunun formalaşmasına və torpaqların işğaldan azad olunmasına gətirib çıxardı. Qeyd edək ki, Azərbaycan ordusunun sentyabrın 27-sində Qarabağda başlatdığı uğurlu əks hücum əməliyyatı nəticəsində noyabrın 9-una dək 5 şəhər, 4 qəsəbə və 286 kənd işğaldan azad edilib.